Türkiyənin aparıcı universitetlərini Azərbaycanda ingilis dilində tədris apardığımıza görə bəzi universitetlərdə uşaqlar məzun olanda elmi dərəcələrini, elmi adlarını Amerikada, İngiltərədə alan şəxslərdir. İşə götürmüşük universitet daxilində. Salam, mən Türkiyə-Azərbaycan Universitetinin Tədris şöbəsinin müdiriyəm. Adım Günel Teymurova. Bugün sizə Türkiyə-Azərbaycan Universiteti haqqında ətraflı məlumat verəcəm. Türkiyə-Azərbaycan Universitetinin yaradılmasında əsas məqsəd nədir? Türkiyə-Azərbaycan Universiteti Azərbaycan Respublikasının cənab prezidenti İlham Əliyev, Türkiyə Respublikasının cənab prezidenti Rəcəb Tayyib Ərdoğanın imzaladığı memorandum əsasında yaradılmışdır. Bu universitetin əsas məqsədi Türkiyənin aparıcı universitetlərini Azərbaycanda tədrisini təmin etmək. Bu universitetlər dünyada tanınmış universitetlərdir. Orta Doğu Texnik Universiteti, Hacettepe Universiteti və İstanbul Texnik Universiteti. Hal-hazırda Azərbaycanda elə ixtisaslar var ki, biz onun üçün mütəxəssislər tapa bilmirik. Çünki neft sektoru inkişaf edib, amma indi artıq biz qeyri-neft sektoruna üstünlük veririk və qeyri-neft sektorunda mütəxəssislər, kadrları biz xaricdən gətiririk. Bunu yerli vətəndaşlar tərəfindən təmin edilməsi üçün aparıcı universitetlər gətirilib, tədris edilsin Azərbaycanda və yerli mütəxəssislər yetişsin. Türkiyə-Azərbaycan Universitetinə niyə çətir universitet modeli deyilir? Bu çətir altında 3 akademik proqram Türkiyə tərəfindən təmin edilir və Azərbaycandan Azərbaycan Texniki Universiteti dəstəyi verilməkdədir. Yəni tələbə məzun olanda 2 diplomla məzun olacaq. Türkiyə-Azərbaycan Universitetinin tərəfdaşlarının dünya sıralamasındakı nüfuzu necədir? Türkiyənin aparıcı universitetləri Orta Doğu Texnik Universiteti, İstanbul Texnik Universiteti və Hacettepe Universiteti dünyada tanınmış universitetlər siyahısında reytinqdə ilk 100-lük siyahıda dayanmaqdadır. Məsələn, Orta Doğu Texnik Universiteti qəbulu ilk 1000-də dayanır. Yəni il ərzində 1 milyon, 2 milyon tələbə məzun olursa, onun ilk 1000-i deməkdir. Bu da o deməkdir ki, bizdə qəbul planına görə biz kompüter mühəndisliyi olaraq 550 bal sayırıqsa, onlarda qəbul planı 690 baldır. Onlar bizə o şansı verir ki, biz minimum 550 balla tələbələri bu təhsil sahəsində qəbul edə bilək. Türkiyənin aparıcı universitetləri deyəndə biz həm aparıcı universitetlərə üstünlük verdik, həm də Türkiyədə tanınmış və ixtisası ilə aparıcı universitet adını qazanmış universitetləri bura gətirmişik. Orta Doğu Texnik Universiteti kompüter mühəndisliyi ilə məşhurdur. İstanbul Texnik Universiteti sənaye mühəndisliyi ilə, Hacettepe isə tibb sahəsi və qida mühəndisliyinə öz adını həm Türkiyə daxilində, həm də dünya çapında tanınmaqdadır. Universitetə qəbul qaydaları necə aparılır? Daxili imtahanlar tələb olunurmu? Türkiyə-Azərbaycan Universitetində qəbul qaydaları din vasitəsilə aparılır. Qida mühəndisliyi üzrə minimum balımız 400 baldır, sənaye mühəndisliyi üzrə minimum balımız 500 baldır, kompüter mühəndisliyi üzrə minimum balımız 550 baldır. Sadəcə bizdə daxili imtahan nədir desəniz, ingilis dilində tədris apardığımıza görə, əgər ingilis dili yetərli deyilsə, foundation hazırlıqda oxumaq məcburiyyətindədir. Bunun üçün də daxili bir imtahan keçirilir. Əgər o daxili ingilis dili səviyyə imtahanı keçə bilsə, birinci kursdan tədrisini davam etdirəcək. Əgər ki, yetərli balı toplaya bilməsə, mütləq ki, o hazırlıq ili olaraq tədrisini davam etdirməlidir. Bu da ona görə vacibdir ki, biz yüksək ballı tələbələri özümüzə cəlb edirik, amma yüksək ballı tələbələr akademik səviyyədə ingilis dili bilmirsə, ixtisas fənlərində çətinlik çəkəcəklər. Ona görə biz mütləq 1 il ingilis dilində tədris aparmalıyıq, daha sonra isə birinci kursa davam edə bilərlər. Təbii ki, əgər ki, TOEFL sertifikatı varsa, B2 səviyyəsini tamamlayıbsa, keçə bilir, ya da sertifikatı yoxdursa, daxili imtahan verməklə birinci kursa davam edə bilər. Universitetin təhsil haqqı nə qədərdir? Bizim universitetdə tələbələr ödənişsiz əsaslarla təhsil almaqdadır. Bu universitetdə hansı ixtisaslar mövcuddur? Bizim universitetdə qida mühəndisliyi, sənaye mühəndisliyi, kompüter mühəndisliyi sahəsi üzrə təhsil ala bilərlər. Və iləriki zamanda yəqin ki, digər ixtisaslarda açılma ehtimalı var. Universitetdə tədris prosesi necə aparılır? Tədris prosesi bizdə ümumiyyətlə Türkiyənin aparıcı universitetləri gəldiyinə görə onların da özlərinə xas bir şərtləri var. Deyir ki, mənim tədrisim bizim universitetin professor müəllim heyəti tərəfindən aparılmalıdır. Bizim qoyduğumuz şərtlərdən biri də nəzəri və praktik
təhsil yönümlü olduğuna görə mütləq laboratoriyalarla təmin olmalıdır və bunun üçün də Azərbaycan tərəfi universiteti ciddi şəkildə xərclər, maliyyələr ayrılaraq laboratoriyalarla təmin edilmişdir və qoyulan şərtlər yüksək səviyyədə təmin edilməklə tədris aparılmaqdadır. Bizdə əsas burada məqsəd biri də ondan ibarətdir ki, biz istəyirik ki, bizim tələbələr məzun olduqdan sonra bir mütəxəssis kimi məzun olsunlar. Bəzi universitetlərdə uşaqlar məzun olanda təkrar əlavə kursa gedirlər, hansı ixtisası, peşəni yiyələnməyə çalışırlar. Amma bizim universitetdə artıq tələbələr məzun olanda bir peşəkar mütəxəssis kimi məzun olacaqlar. Universitetin imtahan sistemi digər universitetlərdən nə ilə fərqlənir? İmtahan sistemi bizdə aralıq imtahanı var, bir də final imtahanı var. Final zamanı da arada vaxtlar verilmir. Məsəl üçün, bugün bir imtahandırsa, sabah başqa imtahan ola bilər. Bu da tələbənin səviyyəsinin də bir göstəricisidir. Yəni, o tezliyə alışır uşaq, daha operativ olur, daha rahat həll yollarını tapa bilir və o da peşəkar olmasına gətirib çıxardır. Tədris proqramı Türkiyənin tədris proqramı ilə üst-üstə düşməlidir mütləq. Ankaradakı universitet nə vaxt imtahanı təşkil edirsə, o tarixdə də, eyni saatda da Azərbaycanda o imtahan vaxtı müəyyən olunur. Biz sualları o günü hazır edirik, uşaqlar onu bilmirlər və imtahan vaxtı fərqində olur. Bəzən olur test olur, bəzən olur klassik suallar ola bilər. Yəni o müəllimin özündən asılıdır. Bir də müəllimlər çox rahat şəkildə dərslərini aparmaqdadır. Heç bir tərəfdən onlar nəzarət altında qalmır və apardığı tədris yüksək səviyyədə olur. Yəni özlərindən əmin şəkildə bu tədris aparmaqdadır və ona heç kəs qarışa bilməz. Çünki bizim professor müəllim heyəti özləri sadəcə Türkiyədə təhsil almırlar. Həm də elmi dərəcələrini, elmi adlarını Amerikada, İngiltərədə alan şəxslərdir. Onlar gəlib burada tədrislərini aparmaqdadır və ingilis dili səviyyələri də çox yüksəkdir. Ona görə deyir ki, mənə akademik səviyyədə ingilis dilində bilən tələbələr lazımdır ki, mənim tədris etdiyim ixtisas fənləri onlar rahat başa düşsünlər. Tələbələri hansı fürsətlər gözləyir? Bizdə təhsil alan tələbələr birinci olaraq dediyim kimi bu aparıcı universitetlərin diplomlarını alacaqlar məzun olanda. Bu bir. Tədris dövründə onlar ortalaması yüksək olduqda bir çox layihələrə cəlb olunurlar. Məsələn, bizdə bir tələbə TÜBİTAK layihəsinə cəlb olunub və o çox böyük bir layihədir. Türkiyə üzərində ən böyük layihələrdən biridir. Həm akademik səviyyədə ona iləriki zamanda dəstək çıxacaq, həm də maddi cəhətdən gəlir əldə edəcək. İkincisi, praktika üçün əgər Türkiyədə praktikadan keçmək istəyirsə, ortalaması yüksək olan tələbələri dövlət hesabına Türkiyəyə aparır. Bu il bizdə 2-ci kursdan 3-cü kursa keçən 7 tələbəni biz ortalaması yüksək olduğuna görə biz onları Türkiyəyə aparırıq. Bütün xərclər təmin olunur. Avropada, Amerikada magistraturaya vermək istəyəndə bilirik ki, onlar birinci müraciət edəndə onların bakalavr diplomlarına baxılır. Bakalavr diplomları əgər yüksək səviyyəli diplomlarsa, avtomatik olaraq onlar birinci mərhələdən keçirlər. İkinci mərhələ nədir? Ortalaması yüksək. O ikinci mərhələni də keçmiş olur. Üçüncü mərhələ nədir? Deyir ki, əgər stajın varmı öz sahən üzrə? Məsələn, bizdə hal-hazırda artıq 8 tələbəni biz işə götürmüşük universitet daxilində. Çünki onların həm ortalaması yüksəkdir, həm də universitetin sosial fəaliyyətində çox fəaliyyətləri var, işlər görürlər. Aktiv tələbə həyatı keçirilməkdədir. Veb saytlar yaradılır, sistemlər, proqramlar yaradılır. Hələ bunlar birinci kursda bu işləri görürlərsə, mən əminəm ki, 4-cü kursda artıq onlar ciddi şəkildə böyük layihələrə imza atacaqlar. Biz onları işlə təmin edirik, ortalaması yüksək olan tələbələri. Bu da onlar məzun olduqdan sonra xaricdə, reytinqdə top universitetlərə müraciət edəndə onların işini asanlaşdırmış olacaq və onlar oradan qəbul aldıqdan sonra dövlət xətti ilə təhsil almaq istəsələr, xaricə getmək istəsələr, onlar Təhsil Nazirliyimizə müraciət edəcəklər. Təhsil Nazirliyi də bilir ki, Çətir Universiteti, Türkiyə, Azərbaycan Universiteti məzun olmaq heç də asan deyil, çünki təhsil yüksək səviyyədə aparılır. Onlar rahatlıqla dövlət xətti ilə təhsil alma imkanı yaranacaq bu uşaqlara. Belə bir imkanlar, şəraitlər var. Türkiyə-Azərbaycan Universitetinin diplomları həm Azərbaycanda, həm də xarici ölkələrdə tanınır. Bizim diplomlar ümumiyyətlə dünyada tanınan diplomlardır. Sadəcə Türkiyənin aparıcı universitetinin diplomları deyil, top listələrə daxil olmuş universitetlərin diplomlarıdır. Uşaqlar o cəhətdən də çox şanslıdır ki, buradan məzun olanda aldıqları diplomlarla sadəcə öz sahəsi üzrə yox, bir çox sahədə fəaliyyət göstərə biləcəklər. Həm akademik sahədə,
həm də sənaye sektoru sahəsində həm ölkə daxilində, həm ölkə xaricində işlə təmin ola biləcəklər rahatlıqla. Tələbələr üçün praktika imkanları yaradılırmı? Praktikaya göndərmə ili 2-ci kursu bitirəndən sonra başlayır. Və praktika ayı 20 iş günüdür, yay ayında təşkil olunur. Dediyim kimi ortalaması yüksək olanları biz Türkiyə dövlət hesabına göndəririk. O praktika alırlar. Bizdə hələ ki 3-cü, 4-cü kurs yoxdur, amma 4-cü kursda belə bir planımız da var ki, öz universitetlərində bir semestrlıq təhsilini ala bilsinlər. Amma ortalaması yüksək olarsa, dövlət hesabına onlar təmin olunacaq. Universitetin məzunları özünə harada iş tapa biləcək? Tələbələrin çox yaralı yeridir ki, mən bu universiteti bitirdikdən sonra, ümumiyyətlə universiteti bitirdikdən sonra harda iş tapacağam? Bizdə isə belə bir problem yoxdur. Çünki bizim universitetdən məzun olan tələbələr məzun olana yaxın artıq böyük şirkətlər özləri müraciət edəcək bizim universitetə ki, sizdə mütəxəssislər yetişir və biz o mütəxəssisləri işlə təmin etmək istəyirik. Özümüzə kadr olaraq almaq istəyirik. Qida mühəndisliyi üzrə məzun olan həm sənaye sektorunda istehsalatdan istehlaka gedən prosesdə iştirak edə bilər, iş tapa bilər, həm də akademisyen olaraq işləyəcəklər, iş tapa biləcəklər. Sənaye mühəndisliyi də təbii ki, istehsaldan istehlaka qədər gedən logistika prosesində iş tapa biləcəklər. Akademik sahədə də işlər olacaq. Kompüter mühəndisliyi də ki, bütün sahələrdə özünə iş tapma rahatlığı vardır və təbii ki, orada da bizə akademik heyət olaraq da dəstək göstərəcəklər. Çünki bizdəki professor müəllim heyəti türk müəllimlərdir, amma onlar bəlli bir zamandan sonra çıxıb gedəcəklər. Onlardan sonra bizim bu universitetdə akademik heyət olaraq bizim yetişdirdiyimiz tələbələr olacaq. Biz onlara da ağırlıq veririk, üstünlük veririk. Xeyli tələbələrimiz var ki, ortalaması yüksəkdir. Müəllimlər özləri qərarlaşdılar ki, bu yaxşıdır, bunu yönləndirək, professor müəllim heyəti istiqamətində böyüyə bilər. Bu sənaye sektoruna uyğundur. Onu o istiqamətlə yönləndiririk. Bax, bu şəkildə bizdə işlər gedir. Abituriyentlər niyə Türkiyə-Azərbaycan Universitetini seçməlidir? Niyə bizim universiteti seçməlidir tələbə? Çünki bizdə birinci olaraq təhsilin keyfiyyəti yüksəkdir. Təhsildə sadəcə nəzəri yox, həm də praktik yönümlü tədris aparılmaqdadır ki, üçüncüsü bizim aparıcı universitetlər, dünya üzrə tanınmış universitetlərin diplomları təmin olunacaq tələbələr. Dördüncü, bütün sahələrdə, bütün ölkələrdə iş tapma imkanı yaradır və öz sahəsi üzrə ilə yanaşı həm də akademik sahə üzrə də inkişaf edir bu tələbələr. Bu universiteti seçərsin. Türkiyə-Azərbaycan Universitetini digər universitetlərdən fərqləndirən əsas cəhət nədir? Əsas cəhət, mən deyərdim ki, bizim universitetdə praktik yönümlü tədris aparılmaqdadır və akademik səviyyədə ingilis dilində tədris aparılmaqdadır. Üstəgəl də təhsil alan tələbələr mütləq həm ixtisası üzrə təhsil aldığı universitetin diplomunu alacaq, həm də Azərbaycan Texniki Universitetinin diplomunu alacaq. 2 ayrı fərqli diplomlarla məzun olacaq tələbəmiz. Burada oxuyan tələbələr çox şanslıdır ki, 3 fərqli universitetin müəllim heyəti tərəfindən də tədris olunan fənlərdə oturub dərs ala bilir. Əsas cəhətlərdən biri də budur. Məsəl üçün, uşaqlar tərəddüd içində qalır ki, sənayeni seçim, yoxsa qidanı seçim? Amma məzun olanda mən əminəm ki, onlar həm sənayedən mütəxəssis kimi yetişəcək, həm kompüter sahəsi üzrə bir mütəxəssis istiqamətində formalaşmış olacaq, həm də qida sənayesi üzrə də hansısa bir peşəyə yiyələnmiş olacaq. Yəni, hər tərəfli şəkildə uşaqlar məlumatlı olacaq məzun olduqdan sonra. Dərslərin tədrisində hansı müəllimlərə üstünlük verilir? Türkiyə-Azərbaycan Universitetində ixtisas fənləri Türkiyə tərəfindən gələn akademik heyət tərəfindən aparılmaqdadır. İləriki zamanlarda təməl fənlər var ki, məsələn, fizikadır, riyaziyyatdır. Bu fənlər üzrə yerli müəllimlər də cəlb olunur, amma o müəllimləri də seçim əsasən öz universitetləri tərəfindən seçim aparılır. Necə ki, biz onların CV-lərini o universitetə göndəririk, oradakı universitetlər o sahə üzrə müəllimlərə göndərilir, müsahibə aparılır. Ondan sonra onlar bizdə o fənni tədris edə bilirlər. Hələ ki 2 müəllimdir, yerli müəllim olaraq fizika və riyaziyyat fənnini tədris edir. Amma dediyim kimi, ixtisas fənləri Türkiyə tərəfindən gələn akademik heyət tərəfindən aparılır. Çünki buranın əsas mahiyyəti də ondan ibarətdir ki, əgər mən deyir ODTÜ-nün, İTÜ-nün, Hacettepe'nin diplomunu verirəmsə, mütləq mənim akademik heyətim tədris aparmalıdır ixtisası
fənni üzrə. Tələbələrin qiymətləndirilməsi necə aparılır? Bizdə tədris zamanı qiymətləndirmə 100 üzərindən aparılmaqdadır. Beynəlxalq tədris sistemində belədir ki, mütləq ara imtahanı olur, bir də final olur. Arada da quizlər təşkil olunur ki, o uşaqlar o imtahanı keçmək üçün ara imtahanları verməklə final imtahanına gəlib çatır. Və finalda da keçdikdən sonra artıq onlar o fənni keçmiş sayılır. Hacettepe'də əgər o final imtahanı keçə bilmirsə, bir daha ona 25%lik imtahan təşkil olunur. Bir həftə sonra təkrar o imtahana girib keçə bilir. Amma ODTÜ, İTÜ-də bu şans verilmir. Bu bir. İkincisi, bizdə qiymətləndirməklə yanaşı yuxarı kursdan dərs götürmək istəyirsə, mütləq ortalaması 2-dən yuxarı olmalı. Əgər 2-dən yuxarıdırsa, amma aşağıdan hansısa bir fənni kəsilibsə, o onu qəbahət deyil, o onun qabağını kəsmir, o yuxarıdan da tam dərsini götürə bilir. Amma bütün dərsləri keçib akademik ortalaması 2-dən aşağıdırsa, yuxarı sinifdən dərs götürə bilmir. O təkrar yenidən o dərsləri götürüb ortalamasını artırmalıdır ki, 2-ci kursda və yaxud 3-cü kursda verilən akademik dərsləri götürə bilsin. Universitetin kampusu necədir? Bizim universitetimiz Xətai metrosunun düz yanında yerləşir. Çox gözəl bir binamız var, amma 1-2 ilə bizə kampusda veriləcək. Bizdə hər bir ixtisas üzrə laboratoriyalarla təmin edilmişdir. Bunlar da hamısı yüksək səviyyədədir. Bunun maliyyələşməsi dövlət tərəfindən aparılmaqdadır və bunların sayı getdikcə artmaqdadır. Foundation ili necə keçirilir? Bizdə foundation saat 9:40-dan başlayır, 15:40-a qədər davam edir. Yəni durmadan bütün günü, həftənin 5 günü ingilis dilində tədris aparılır. Əslində bu çox yaxşı bir şeydir. Nəyə görə? Çünki foundation-da oxuyan tələbə o dövrdə özünü tanıyır və birinci kursa gedəndə rahat bir şəkildə o ixtisası mənimsəmə dövrü yaşamış olur. Yəni rahatlığı, universitetin həyatını yaşamış olur. Daha sonra birinci kursa başlayanda həm akademik səviyyədə formalaşmış olur ingilis dilində, həm də tələbə yuxarı kursda oxuyan tələbələrlə dostluq yaradaraq, ixtisas haqqında məlumat toplayaraq daha rahat şəkildə birinci kursa başlamış olur. Universitetdə tələbə həyatı necədir? Universitetdə tələbə klubu yaradılıb tələbələr tərəfindən və onlar öz istədiyi istiqamətdə sinema klubumuz var, kompüter klubumuz var, sənaye klubu var ki, bunlarla bağlı uşaqlar fəal iştirak edirlər və biz universitet daxilində uşaqların daha motivasiya yönümlü olması üçün yarışlar təşkil edirik və bu yarışlarda da aktiv iştirak edirlər. Elə bir layihələrlə gəlib iştirak etmişdir ki, tələbələr. Biz təbii ki, onlara həm sertifikat, həm mükafat vermişdik. Türk professor müəllim heyətləri bu layihələri gördükdə deyirdilər ki, bizdə magistr dissertasiya işi qədər güclü şəkildə hazırlanıb bu layihələr. O qədər yüksək səviyyədə layihələr hazırlanmışdı. Bizim tələbələr yüksək balla qəbul olan tələbələrdir. Tərbiyə baxımından, akademik səviyyə baxımından çox yüksək səviyyədə bizi təmsil edir bizim tələbələrimiz. Mən onlarla qürur duyuram. İkinci kursda dediyim kimi 6 tələbəni biz Türkiyəyə praktikaya göndəririk. 7-ci tələbə birinci kursdandır, TÜBİTAK-a gedir deyə. Hazırlıq foundation-ı atlatıb keçən uşaqlar idi. Onlar foundation oxumadıqlarına görə indi hal-hazırda ikinci kursu bitirib 3-ə keçirlər. İkinci kursdan ortalaması hamısının 3,5-dan yuxarıdır. Və 3,5-dan yuxarı olduqlarına görə hamısını da biz Türkiyəyə praktikaya göndəririk. Hətta birinci kursda ilk açılan, qəbul olan tələbələr öz çıxışlarında bunu qeyd edirlər ki, universitetin deyir bünövrəsi qoyulmadan biz gözü yumulu 640-dan yuxarı toplayan tələbələr deyil. Gözü yumulu biz bunu qəbul etdik. Ehtiyat edirdik düzdür, amma güvəndik və heç də peşman deyilik və biz bu məlumatı mütləq yaymalıyıq. Məlumat verməliyik məktəblərə və məktəblərə gedəndə bu uşaqlar da bizimlə gəlirlər. Özləri deyir ki, biz gəlib öz tələbə həyatımızı bölüşmək istəyirik ki, onlar da gəlsinlər bu şansdan istifadə etsinlər. Hazırda universitetdə neçə tələbə təhsil alır? Hazırda universitetdə 174 tələbə var. Bu il qəbul planımızda biz yenə də artırmamışıq, çünki hamısı dövlət sifarişi əsasında aparılır. Qida mühəndisliyi üzrə 30 tələbədir, sənaye mühəndisliyi üzrə 30, kompüter mühəndisliyi üzrə isə 60 tələbədir. Qəbul planlarımız da ki, qida mühəndisliyi üzrə biz 400 bal qoymuşuq minimum bal, sənaye mühəndisliyi üzrə 500 baldır.
Kompüter mühəndisliyi üzrə isə 550 baldır. Biz bu balları aşağı salmaq niyyətimiz yoxdur, çünki təhsil səviyyəsi yüksəkdir. O səviyyədə də tələbə qəbul etməliyik ki, onlar bir-birlərini bağlaya bilsinlər, tamamlasınlar. Buna görə biz minimum bal olaraq 400 bal olaraq müəyyən etmişik. Kimlər bu universiteti seçməlidir? Bu universiteti özünə güvənən gənclər seçməlidir. Azərbaycanı gözəl şəkildə dünyaya tanıda biləcək gənclər seçməlidir. Siz bir valideyn kimi övladınızın bu universitetdə təhsil almasını istərdiniz? Mən öz övladım üçün təbii ki, bu universiteti seçərdim. Kaş ki, mənim övladlarım biraz daha kiçik olsaydı, mən bu universitetə yönəlik onları hazırlaşdırıb bu universitetdə təhsil almasına dəstək göstərərdim. Çünki həqiqətən mən bu haqqda ətrafıma məlumat verəndə istər-istəməz hamı deyir ki, biz bu uşaqlarımızı, öz övladlarımızı bu universitetə yönəltmək istəyirik. Bu universitetdə təhsil almasını istəyirik. Son olaraq bizə və abituriyentlərə nə demək istərdiniz? Mən deyərdim ki, bizim abituriyentlər bizi seçsələr heç də peşman olmayacaqlar. Çünki təhsil yüksəkdir və məzun olduqda bir mütəxəssis kimi məzun olacaqlar. Mən sizə təşəkkür edirəm ki, belə bir mühit formalaşdırdınız. Bizim yeni universitetimiz haqqında məlumatı bütün auditoriyaya çatdıracaqsınız və qeyd etmək istəyirəm ki, dövlət tərəfindən yaradılan bu fürsəti bizim gənclər dəyərləndirsinlər və dəyərləndirdikləri zaman da əminəm ki, onlar çox qabağa gedəcəklər, çox fərqli qapılar onlara açılacaq və bunu mütləq dəyərləndirməyi tövsiyə edirəm.